hakkında mı? Hem 6-8'liği ölçüdü, hem de pauzadan sonra yaranan sinkopa alındı burada. Bakın. Ooo! Pauzada ne var? Süsü. Ooo! Nece? Nece? Dövri. Нет, дорогая, здесь вам по-другому. Hem işe sekizli içerek olmuyor. Görsün. Dövri. Burada ne oldu? Döv. Çık, çık, çık. Na. Dövri. Zaman. Çerek sekizli. Bas bu. Zaman. Vaysimaya çetirme. Ay sağ ol. Vaysimaya çetirme. Dur. Ve bunun içinde bir ne diyeyim? Nokta nerede şıklar? Biz noktun sağında koyulmuş nokta onun uzunluğunu yarısı kadar uzadır. Yarımın yarısı nedir? Çeyrek, çitrit ne? Demek yarım üstü gel çeyrek 3. Nice sayılacak? Yarım üstü gel çeyrek. 3 nokta. Yarımın içinde nece sekizliği var? 6. 4 ve bunun da içinde neçe sekizliği var? 2. Cemi oldu? 6. 6. Doğruldu. 6 ne? 6 sekizlik. Artık bu 6 denen ne var burada? Sekizlik. Bir de ardına geçelim. Bir de baştan diye bir yerde diye. Ey melek zürümü eryandır. Ürenim doktorundur. Aydınmış
Ama vururum. Ey feller! Zülmü, zülmün elyanımdır. Bu nece dövri zamandır. Buradan nereye? Ki işim ahı ferandır. Yüreğim dop dolgandır. Aydındır şaklar. Hem 6-8'lik ölçü hem pauzadan sonra emele gelen sinkopalar. Aydındır sinkopa. Aferin. Yaxşı. Yaxşı, bir də deyək uşaqlar. Burada bura dirijor deyirəm. Ey fəllər, zülmün əlyandır. Bu necə dövri zamandır. Ki, görürsünüz, kiyə vurdum, alınmadı. Ki, işi, ahı, fərandır. Ürəyi, doğdoğandır. Aydın oldu. İnşallah indi İbadətli Nəsiminin şeirini təyin edək, ölçüsünü təyin edək. Bildiyimiz kimi, istər incəsənətin hər hansı bir növə olsun, istər hər hansı bir cərəyanlar olsun, musiqidə, klassicizm, romantizm, ekspresiyonizm və s. Bax, bunlar hər biri həm ədəbiyyata sirayət etmişdir, həm rəssamlığa, həm musiqə, incəsənətin bütün sahələrində özünü büruzə verir. Hər yerdə eyni qanunlardır. Bütün kainat vahid qanunlar əsasında yaradıldığı üçün, yaradılışın qanunu belədir. Vahid olduğu üçün, yəni bütün qanunlar da vahid qanunlardır. Ona görə mən sizə yalnız bircə qayda, bircə qanun deyirəm və bütün məntiqin ipucunu verməklə sizə hər bir şeydən, hər bir heç bilmədiyiniz mövzunu belə özünüz aydın şəkildə özünüz üçün işıqlandıra bilirsiniz. Doğrudurmu? İndi baxaq, şeirdə, ədəbiyyatda da biz gördüyümüz kimi vəzinlər var, ölçü var, uzunluqlar var. Bəzən hansısa saitlər daha çox uzanır, hansısa samitlər daha qısadır, doğrudur. Saitlər uzun səslənirsən və bunlar müəyyən bir qafiyə yaradırlar. Qafiyə yaradırlar və hər bir şeir, qəzəl müəyyən bir ölçüdədir. Necə ki, musiqidə ölçülər var, 4-də 2, 4-də 3, 2 çərək, 3 çərək, 6-8-lik və s. Eynən şeirlərimizdə də bu ölçülər var. Yetər ki, biz onu duyaq, hiss edək və təyin edə bilək. Gəlin, bu şeirin ölçüsünü təyin edək. Bunun üçün əvvəlcə vururuq. Ey cəmalı Qüllühü vallahu əhəd Surətin yazısı Allahu səməd Bir ucu zülfün əzəl idi əbəd Hüsnünə şeytan inişlə Şeytan inişmən ləsəcəd Lə bildiyimiz kimi inkar şəkilçisidir. Səcəd səcdə etməyə imtina etmiş. Səcdə etməyə mənasındadır. İndi baxaq. Biz ritmini tutduq. Ritmini tutandan sonra biz vurğuları duymağa çalışırıq. Ey cəmalım, qul huval. Ey cəmalım, qul huvallahu əhəd. Demək, Ey cəmalı Ölçüyə baxın Ey Ay, sağ ol,
şest basmak, 6-8'li. Ey cemalim, gelin evde 6-8'li yazarak uzunluklarını təyin edin. Ey ca. Çetirtna. Aman çetirtnaya, vasimaya. Ey ca. Ma. Çerek. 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 Aha. Bu bir hanemiz. Görsünüz, kelimelerle, ifadelerle de bu hanelere düşür. İbareler yaranır, ibareler birleşir, cümleler emele getirir. Kullu, kullu, bu. Sekiz. Kullu, bu. Çerez. Kullu, bu. Çerez sekiz. Aha, çerez sekizli. Valla. Bir de. Ey cemalı. Ey cemalı. Kullu, bu valla. Sağ ol, sekizli içeri. Vallah. Hu-e-hed. Böyle. Hu-e-hed. Aydındır. Niye çereğin nöktelerin? Çünkü çereğin içine iki sekizli, nöktesi de onun yarısı, üçüncü sekizli. Hət. Adında vəzin bunu tələb edir. Vəzin nədir? Həmin metr. Metr vəzin adlanır. Vəzin daha doğrusu metrdir. Uzanma. Bütün daxlının uzanma müddəti. Adında bu uzunluqlardır, amma bunlar birlikdə metr vəzin adlanır. İndi baxaq. Ey cemalı, kullu huvallahu ehad. Sure. Bir dakika. Ne yapmak için? Yazmıştım mı evvelce? Bir de ne olacak? Su. Bir de ne vurdum? Çöreğe kesildim. Sure. Vasimaya sekizli. Suretin. Tin. Tamam. Tin. Ya. Sı. Sı. Aha. Sı. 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 Uzanır. Allah. Sekiz. Sağ ol. Allah. Hu. Gelin bir de bırak bunu.
o zaman. Ey Cem, ey Cemalı, kul huvallahu ehad. Sure. Siz buraları vurun. Suretin yazısı Allahu Samet. Bir ucu zülfün ezel biri ehad. Hüsnüne şeytan imiş men le secad. Aydın oldu. Yaxşı, bu da 6-8'li ölçü. Görürsünüz mü? Bu 6-8'li ölçüdə sinkopa yox idi. Amma bundan əvvəlki 6-8'li ölçüdə pauzadan sonra alındığı üçün sinkopa yaranmışdı. Baxaq uşaqlar, ədəbiyyatda Məhəmməd Füzulinin nümunəsində digər bir qəzəlimizə 6-8'li ölçüdə yenə pauzadan sonra əmələ gələn sinkopamızdır. Gəlin bura. Kalbe ağzın sirrini hemen bulur istersiniz. Bu ne sirdir? Yok. Bu ne? Bu çerek uşaklar. Burada pauza çerek gelmiş. Bu, bakın çerek pauzada. Синкопа нәдин әрмен кызым? Мен күрбәлі сәрсәрі. Вургуну. Күрбәлі вургуну. Вургу ілян күрбәліді. Вургуну. Вургуну. Күрбәлі. Күрбәлі пайдан. Пайдан. Хара кечірілір. Күрбәлі дән хара кечірілір.
zəif paya keçirilməsinə sinkopa deyilir. Vurğunun qüvvəli təqdirdən zəif təqdirə keçirilməsi sinkopadır. Sinkopa neçə növ var? Сколько видов имеет синкопа? Какие? Внутри такта, между двумя тактами, после паузы. Aysel. Hansı növləri var yəni? Xanə içində. Xanə daxili deyirik. Xanə arası və pauzadan sonra əmələ gələn sinkopa. Aysel. Və bundan əlavə sinkopanın dinamik. Aysel. Ayşə çox sağ ol. Pauzanın dinamik növü də var ki, dinamik sinkopa da var ki, daha doğrusu bu da qəsdən bəstəkar tərəfindən vurğunun zəif paya qoyulması ilə əmələ gəlir. Yəni kompozitor, sam ставит акцент на слабую долю и получается синкопа. Динамическая синкопа. Aysel, və bir də uşaqlar dedik qarışıq, смешанный вид синкопы. Это когда, например, в начале идёт после паузы. И еще потом идет между двумя тактами. Ай, сау. Чок сау, Айша. Буйр, Энерми. Мәсәлән? Мәсәлән, мен бірінші паузадан. Паузадан сонра әмәлә гелән синкопа илә? Паузадан сонра гелән синкопа. Илә? Хана дахили вея худа хана арасы синкопа. Birləşərsən, əmələ gələr? Qarışıq. Sinkopan qarışıq növü əmələ gələr. Yəni, qarışıqdır da. Bundan da var, o növündən də var, bu növündən də var. Ay, sağ ol. Təşəkkür edirəm, çox sağ olun.